Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Noyabrın 30'u saat 14.40'dan saat 15.50'ye dek Rusya sülh məramlılarının müvəqqəti yerleştikleri Azərbaycan ərazisindeki qeyri-qanuni erməni silahlı dəstənin üzvləri tərəfindən ordumuzun Şuşa və Ağdam rayonları istiqamətlərində yerleşen mövqeyləri müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunan istiqamətlərdə yerleşen bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.